Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin üzvləri rəssam Səriyə Hüseynova, ağac üzərində oyma ustası Ədalət İsmayılovun Şahbuz rayonu Yuxarı Qışlaq tam orta məktəbində şagirdlərlə görüşü olub. Bu gün biz sulu boyadan istifadə edirik. Sulu boyanın müxtəlif növləri var. Məsələn, kuaşdan da istifadə edə bilərik, akvareldən də. Şagirdlər Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin üzvü rəssam Səriyyə Hüseynova və ağac üzərində oyma ustası Ədalət İsmailovun iş prosesini maraqla izləyiblər. Dekorativ tətbiqi sənət növləri haqqında verilən ətraflı məlumatlar məktəblilərin sənətə marağını daha da artırıb. Ədalət ustanın uşaqlarla bircə apardığı iş məktəblilərin ürəyincə olub. Məktəblilər arasında rəssamlıq qabiliyyəti olan uşaqların rəsm əsərləri sənətkarlar tərəfindən dəyərləndirilib. İncəsənəti yaxşı duyan, hiss edən uşaqlar gələcəkdə həm mərhəmətli olurlar, həm adil olurlar, həm zövqləri formalaşır. Belə ucqar dağ kəndində görüşümüzün çox böyük əhəmiyyəti vardır. Çünki bu uşaqlar tez-tez sərgilərdə iştirak edə bilmir. Bəlkə elə uşaqlar ki, heç sərgidə olmayıbdır. Sənətkarların burada gəlməyi, bu uşaqlar ondan nəsə götürməyi, öyrənməyi onlar üçün yaddaşlarında da bir iz buraxır. Gələcəkdə də onların sənət, peşə seçimində çox önəmli, mühüm rol oynayır. Açıq səma altında rəsim seçiriş qabiliyyətlərini nümayiş etdirən uşaqlar sənətkarların tövsiyələrindən bəhrələniblər. Mən Hüseynli Bəhriyə. Bugün bu sərgidə iştirak etmək mənim üçün böyük zövq idi. Burada Səriyyə müəllimənin çəkdiyi rəsim, Ədalət müəllimin düzəltdiyi ağac oyma üsulları mənim çox xoşuma gəldi. Qeyd edək ki, belə görüşlərin Muxtar Respublikamızın digər sərhəd və dağ kəndlərində təşkil edilməsi və verilişlərin hazırlanması nəzərdə tutulub. Görüşü Naxçıvan Televiziyasının İncəsənət və Musiqi Verilişləri redaksiyasının əməkdaşları təşkil edib. Ulduz Əliyeva, İslam Qurbanov, Xəbərlər.